Döyüş hazırlığı planına əsasən quru qoşunlarının əməliyyat hərbi hissəsində taktiki xüsusi təlimlər keçirilib. Müdafiə Nazirliyindən verilən məlumata görə təlimin planına uyğun olaraq əldə edilən kəşfiyyat məlumatlarına əsasən şərti düşmənin diversiya qrupunun təxribat törədəcəyi ehtimal olunan ərazi müəyyənləşdirilib. Diversiya qrupunun təxribatının qarşısını almaq məqsədi ilə həyəcan siqnalı ilə qaldırılan komandolar daimi dislokasiya məntəqəsini tərk etməklə əməliyyat rayonu istiqamətində hərəkət ediblər. Sərt iqlim şəraitində və kəskin relyefli ərazilərdə müxtəlif yerdəyişmə üsulları icra olunub. Hərəkət zamanı şərti düşmənin təxribat diversiya qrupu tərəfindən pusquya düşən komandolar çevik qərar qəbul edərək pusqunu dəf etmə və ərazidə kəşfiyyat aparma qaydalarını məşq ediblər. Təlimin əsas məqsədi şəxsi heyətin gündüz və gecə məhdud görmə şəraitində taktiki vərdişlərinin təkmilləşdirilməsi, eləcə də əməliyyat bölmələrinin döyüş qabiliyyətinin daha da yüksəldilməsidir. Komandolar təlimdə yüksək peşəkarlığı nümayiş etdirərək bütün tapşırıqları müvəffəqiyyətlə yerinə yetiriblər.